Ama. People is able to have their own culture. This culture. Biz hal-hazırda Füzuli şəhərindəyik və bu gördüyümüz çox bir insana narahatlıq doğuran və qəmginlik doğuran mənzərə də Füzuli şəhərinin dağıntılarıdır. Və gördüyünüz kimi erməni vandalları tərəfindən vaxtı ilə Azərbaycan çiçəklənmiş şəhərlərindən olan Füzuli şəhəri viranə halına salınmışdır. Bu əslində Ermənistanın əsl simasıdır, əsl mahiyyətidir. Və bu gün də Ali Baş Komandanımızın möhtərəm cənab prezidentin tapşırığı əsasında Azərbaycanda akreditasiya olunan səfirlər, beynəlxalq təşkilatların rəhbərləri, hərbi ataşələr və ümumiyyətlə bütün bir diplomatik korpusun Füzuli şəhərinə səfəri təşkil olunmuşdur ki, onlar öz gözləri ilə Füzuli şəhərinə qarşı bu işğal dövrü ərzində törədilmiş vandallığı, vəhşiliyi bir daha öz gözlərlə görsünlər və bunun şahidi olsunlar. Bu evdə yaşamışam. Bu evdə atam, anam, babam, hamımız bu evdə yaşamışıq. Mən bu evə gələndə qoyduğumuz, getdiyimiz evdən heç bir əsər əlamət görmədim. Hər bir şey dağılıb, hər bir şey pis vəziyyətdədir, vəhv olub. Bütün bunların hamısı vəhşi ermənilərin, erməni vandalların işidir. Bugün cənab Ali Baş Komandanımız İlham Əliyev. Əskərlərimiz, iqid əskərlərimiz bu torpaqları işğaldan azad elədi. Düzdür, bu evləri belə görürük, kədərlənirik, torpağımızdır. Amma kədərlə də bərabər böyük sevincimiz var.